Ötən ilin iyunun 11-də doğum gününü ailəsilə qeyd edən Nahid Məmmədov 25 yaşını cənnətdə qarşılayır. Düşünürəm ki, bu şamları söndürəndə bircə arzusu olub Nahidin, vətən torpağını azad görmək. Elə bu arzu da onu döyüş meydanına qədər aparıb. Hələ Ağdamda hərbi xidmətdə olarkən Nahid bir gün o torpaqlara geri qayıdacağımızı bilirdi. Tovuz döyüşləri zamanı ailəsindən xəbərsiz könüllü olaraq ordu sıralarına yazılır. Sentyabrın 29-unda isə Suqovşan uğrunda mübarizəyə qoşulur. Nahid öz komandir və silahdaşları ilə düşmənin çoxlu sayda qüvvəsinin məhv edilməsində iştirak edib. Oktyabrın 14-ündə isə amalına qovuşduğu yerdə şəhadətə yüksəlib. Doğmaları üçün onun yoxluğuna dözmək çətin olsa da, yüksəldiyi şəhadət və torpaqların azadlığı onlar üçün təsəllidir. Heç xoşlanmırdı ağlamağı, gözlərimdən öpdü. Dedi, ana ağlama qayıdacaq. Danışırdı, ancaq deyirdi ki, heç nə yoxdur, burada narahat olmayın mənim üçün. Özünüzdən müğayət olun, ancaq onu deyirdi. Mən burada yaxşıyam. Bəlkə də onun o istəkləri, o arzuları idi ki, o xidmətində cəbhə bölgəsində keçdi. Ən azından 10 milyonluq xalqın qəlbində yaşayır Nahid. Mən sevinirəm ki, Nahidin o torpaqların alınmasında rol var və o alınmış torpaqda Nahidimin qanı var. Atası Vahid Məmmədov deyir ki, oğlu şəhadətə yüksələndə ata nəsiyyətini yerinə yetirib. Ondan xahiş eləmişdim ki, şəhid olsun da hələ-hələ kürəyindən yaralanmış. İnanın ki, mənə deyəndə ki, biz kürəyindən qəlbə yarası aldı. Daha doğrusu, birinci güllə yarası deyildi. İnanın ki, havalanmışdım mən. Ki, arxa çörüb də, şübhələ. Amma sonra oğlum getdi neşini götürməyə. Mənə zəng elədi, dedi ki, biz ata, biz snayper gülləsi döyür, biz qəlpədir, minimet qəlpəsidir. Onda əlləmi qaldırdım, deyir ki, şükür, bildim ki, mən oğlumu yaxşı tanımışım. Əsl, mənə layiq oğlu. O özü şəhidliyi çox böyük zirvə hesab eləyirdi və çox fəxr eləyirdi, qürur duyurdu. Çünki vətəni sevirdi. Çox vətənpərvər oğlan idi. Oğlum, mən səninlə qürur duyuram. Oğlum, mən səninlə fəxr eləyirəm. Ruhun şad olsun. Cənnətdəki ad günü mübarək olsun. Bizim üçün çox çətindir sənsiz. Amma sənin ruhun şaddır. Bilirəm ki, şaddır. Çünki sən ən böyük arzuna çatmışsan. Nahid Məmmədov Binə qəsəbəsində yerləşən Şəhidlər xiyabanında dəfn olunub. Qəhrəmanımız ölümündən sonra vətən uğrunda və Suqovşanın azad olunmasına görə medalları ilə təltif olunub. Həm ad günün, həm də qazandığın uca zirvən mübarək Nahid.